Elhamdülillahi Rabbil Alemin ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Fe emma ba'd. Hazreti Resulullah'ın Şabaniye hutbesi barisinde danışırdık. Ve bu yerde kalmıştık ki Resulullah buyururdu. Uzkuru bi cu'ikum ve ateşikum fihi cu'a yevmel kıyameti ve ateşahum. Bu ac kalmaqlıq və susuz qalmaqlıqla bu ayda qiyamətin aclığını, susuzluğunu hiss eləyin. Bunu başa düşün və bilin ki, o daha ağırdır. Ardıcan buyurur, Və təsəddəqu ələ füqəraikum və məsakinikum. Dalıcan buyurur Peygamberimiz ki, miskinlərinizə və fəqirlərinizə sədəqə verin, onlara yetişin. Miskinlər və fəqirlər bir hədisdə buyurulur ki, Allah fəqirləri öz ailəsi qərar verdi, dövlətliləri isə özünə əmin adam bildi və istədi görsün ki, bu əmin bildiyi kəslər bunun ailəsi ilə necə davranacaqlar. Elə bilin, bir nəfər qəribsilikdədir, ailəsini tapşırıb başqa bir kəsə və hər dəfə ona pul göndərir, çoxlu-çoxlu ki, mənim ailəmə bax, hə, çox maraqlıdır ki, onun ailəsinə necə yetişəcək, o pulu onlara çatdıracaq, yoxsa özü xərcləyəcək. Çünki insanlara deyəndə ki, fəqirlərə yetişin, kasıblara əl uzadın, deyirlər, biz elə özümüzdə kasıbıq, bu yaxşı halda və bəzi halda deyirlər ki, Allah özü belə eləyibdir. Allah özü ona verməyib. Yasin surəsində də Allah Teala bunu küfür sifəti adlandıraraq buyurur ki, قَالَ الَّذ۪ينَ كَفَرُوا لِلَّذ۪ينَ آمَنُوا اَنُطْعِمُوا مَنْ لَوْ يَشَاءُ اللّٰهُ اَتْعَمَهُ Kafirler müminlere dediler ki, biz kime yetişek, kime sadaka verek, kimin elinden tutak? Niye o fakirlere bize diyorsa elinden tutun? Bize diyorsa o kesin elinden tutak ki, Allah Ta'ala isteseydi özü kömeyliyerdi onlara. Allah isteseydi özü onlara yetişerdi. Özü onlara bir şeyler göndererdi. Sizin elədiyiniz Allah'a karşı dəslində. Baxın bunların məntiqinə. Bunlar deyirlər, fəqirləri Allah fəqir edib ki, o vəziyyətdə yaşasın. Allah isə peyğəmbərləri vasitəsilə bizlərə öyrədir ki, biz onları fəqir elədik, sizi yoxlayaq. Onların fəqirlikdən çəkdiyi əziyyəti, əgər sənin əlindədsə ilişib qalıb verməmsənsə, qiyamət günü dadızıracı yox. وَتَسَدَّقُوا عَلَى فُقَرَائِكُمْ وَمَسَاكِينُكُمْ Miskinlərinizə, fəqirlərinizə sədəqə verin. Allah Ta'ala təqvalların sifətini Qur'an'da açıqlayaraq, Qur'an'ın elə ilki olan Bəqərə surəsində buyurur, onların gözəl sifəti budur və مِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ Təqvalılar o kəslərdilər, Allah'tan qorxanlar, o kəslərdilər ki, biz onlara verdiyimizden verirler. Onların nəfəqəsi biz verdiyimizdendir. Yani təqvalı başa düşür bunu ki, o şey ki o fəqirə verir, o onun özünün deyil, bunu başa düşür ki, Allah bana artıq göndəribsə, bunu gözü qara bilmir. Göndərib ki, sənin əlindən ona yetişsin və sən burada savab qazanasan. Ardıcan buyurur, وَوَقِّرُوا كِبَارِكُمْ وَرْحَمُوا سِغَارَكُمْ وَسِلُوا اَرْحَامَكُمْ Buyurur, böylərinizə ehtiram göstərin. Böylərinizi böyük tutun. Onların vüqarını sındırmayın. Allah Ta'ala insanların icmasında bir tür quruluş, bir tür nizam yaradıb ki, insanlar bir-birileri ilə münasibətdə müəyyən, hətta müəyyən
seviyede olurlar. Ve o had ve o seviye bundan ibaretti ki insanların bazıları yaşlı olur, bazıları uşak olur, bazıları küçük olur, bazıları zayıf olur, bazıları güçlü olur, bazıları bacarıklı olur, bazıları bacarıksız olur vs. Bu hutbede Peygamber buyurur ki, bakın, bu icmada üç kısım insanlar sizinle rabitededir. Böyleriniz, küçükleriniz ve qohum akraba. Buyurur, böylerin vüqarı sındırmayın. Böylerinize ehtiram gönderin. Onlara ehtiram gösterin. Onların bir böyüklük vüqarı var. Onu əzmiyin. Onları elə böyük sayın və böyüklüklərində də onlara ehtiram edin. Vərhamu siğarakum. Kiçiklərimizə də rəhm edin. Onlar ki, kiçikdilər, sizdən zəifdilər, sizdən balacadılar, sizdən uşaqdılar, onları əzmiyin. Onlara mehribançılıq göstərin. Çünki sən bugün onlarla nə cür rəftar edəcəksən, gələcəkdə onlar sənin övladlarınla o cür rəftar edəcək. Bugün cəmiyyət kiçiklərə qarşı məhəbbət göstərsə, onlar qayğı və məhəbbətin içində, cəmiyyətin içində böyüsələr, bunlar gələcəkdə bütün cəmiyyəti və qayğı içinə salacaqlar. Yox, əgər bugün uşaqlarımız, kiçiklərimiz əziyyət və zülm içində böyüyəcəklərsə, onlar böyüdükdə heç kimə rəhm etməz və zülm altında bir qurum yaranar ki, onlar da orada öz acıqlarını çıxmağa çalışacaqlar. Vasilu ərhaməkum. Qohumlarımızla da rabitəvizi gücləndirin. Siləyə ərham İslamın zərurətlərindəndir. İslam çox bu məsələnin üstündə dayanır və bizləri çox təşviq edir qohumlarla münasibətə. Qoymur bunu qırmağa. Əxlaqın demək olar ki, çox təkid etdiyi məsələlərdən silə-i ərham və Allah qət-i ərhamı hətta bəzi yerlərdə cəhənnəmlə qorxudur ki, insanlar əgər qət-i ərham eləsələr, yəni qohumlarla get-gəlişi pozsalar, onların əzabı gəlib cəhənnəmə çıxa bilər. İnsanlara cəmiyyətdə ən yaxın olanlar qohumlarıdır. Yəni, bizim cəmiyyətimizdə ən yaxınlarımız ailədən sonra bizə qohumlarımızdır. O qohumlarla əlaqə yaratma, onların halını soruşma, onlarla get-gəldə olma dinin bəyənilən bir şeylərindəndir. Din sevir ki, insanlar bir-birlərinin halını tutalar. Din sevir insanlar bir-birlərini istəyələr. Din sevir insanlar bir-birlərindən xəbərdar olar. Din sevir insanlar bir-birlərinə yetişələr. Müasir zaman bir çox çəkməçəklərlə dolu olmasına baxmayaraq, bəzi rahatlıqları da ələ gətiribdir. Məsələn, əgər dünənləri biz bir qohuma baş çəkmək üçün, bir qohumun halını bilmək üçün məcbur idiq evimizdən çıxaq, müəyyən məsafələri qət edib qohumun yanına gedək və o ilə danışaq və onunla rabitə quraq, bu günləri buna artıq ehtiyac qalmayıbdır. Bugün hamının əlində ən azından mobil telefon var. Ən azından biz eləyə bilirik. O uzaq qohumlar ki, onlarla görüşmək çətindir. O biraz aralıda yaşayan qohumlar ki, var. Mobil telefon vasitəsilə, sosial şəbəkələrdə, sosial paylaşma, WhatsApp və s. vasitələrlə hal-əhval tutma, onların dərdli ilə maraqlanma, onların vəziyyətlərini öyrənmə, onların halına qalma çox asanlaşıb. Yəni, bunu adicə insanla evində də oturub eləyə bilər və bunun üçün cəmisi bunun günündən bir neçə dəqiqənin sərf olunması tələb edir ki, insanlar gərəkdir ki, bir-birlərinə yetişələr və insanlar gərəkdir ki, bir-birlərinin halını bilələr. Əgər insanlar bir-birlərindən uzaq düşələr və siləyi rəhm qət ola, bu gələcəkdə cəmiyyətin pozulmasıdır ki, və biz bugünün acı nəticələri o dünyanın hər yerində bunu görürük ki, artıq insanlar özlərinə qapanır, qohum-əqrəba ilə rabitə qırılır və bu da cəmiyyətdə
egoizmin artmasına və fədakarlığın aradan getməsinə gətirib çıxarır ki, böyük bir fəsaddır. Allahın nuru izzəti cəlalına bizləri bu ayda özünü tərbiyyət eləyib, gözəl əxlaqı, dəyərləri özündə səciyyələndirilənlərdən qərar versin inşallah.